Hər vaxtınız xeyir. Əziz və dəyərli 9-cu siniflər, bu gün sizinlə bərabər kimya 2-ci bölmə üzrə qeyri-metalların tapşırıqlarının izahını <coughs> verəcəyik. İlk növbədə dövr sistemini keçərkən biz bilirik ki, dövr sistemində həm metallar, həm də qeyri-metallar bölməsini keçirik. İndi uşaqlar. Deməli, biz başlayaq 1-ci hissə ilə ə metal və qeyri-metallar haqqında məlumat verməyə, ondan sonra, yəni yalanan öyrənməyə birinci tapşırıqların izahını verəyəm, əgər ağyır tapsam, aha. Ondan sonra sizinlə bərabər tapşırıqların izahını verəcəyəm. Qısaca metal və qeyri-metallar haqqında məlumat verirəm ki, deməli, ümumiyyətlə Mendeleyev, yəni Dmitri Ivanoviç Mendeleyev, Mendeleyev dövrü sisteminin bilirsiz nə idi? yaradıcısıdır. Sistemdə dövr sistemdə, uşaqlar, 7 dövür və 8 qrup var. Bunu qeyd edirsiniz. 7 dövür, 8 qrup. Elementləri 8 qrupda yerləşdirilib, təbii ki, ona dövr üzrə yerləşdirilib. Və bu 8 qrupdan nə qeyd edirsiniz? Deməli, 1-ci, 2-ci, 3-cü yarım qrupun, yəni 1-ci, 2-ci və 3-cü qrupun Əsas yarımqrupları, yəni əsas qrupunda yerləşən elementlər metallardır. Məsələn bax bu qaydadır ki, 1-ci, 2-ci, 3-cü qrupda yerləşən amma əsas yarımqrupda yerləşən elementlər hər biri metallardır. Əlavədə də onunsu metallardır. Burada yazır əsas yazmır, həm əsas, həm də əlavə. Yəni həm əsası, həm də əlavəsi nədir? Metallardır. Amma 4-cü, 5-ci, 6-cı, 7-ci və 8-ci qrupun əsas, yəni əsas qrup elementləri isə nədir? Qeyri-metallardır. Deməli nə oldu? 1-ci, 2-ci, 3-cü qrupda yerləşənlər, əsasda yerləşənlər, istə əsas, istə əlavə, ümumiyyətlə belə deyə, 1, 2, 3-də yerləşənlər metaldır. Amma 4, 5, 6, 7, 8-də və bilin ki, əsas yarım qrupa yerləşənlər qeyri-metallardır. Baxın məsəl, bir xatırlamaq eləyək. 1-ci qrupda, 1-ci qrupda əsas yarımqrupda litium, natrium, kalium, rubidium, sezyum, fransium elementləri aiddir. Hamısı əsasdır. Görürsüz, bunlar hamısı nədir? Əsasdır. Və həm əsasdılar, deməli həm də harda yerləşirlər uşaqlar? əsas yarımqrupda yerləşən metallardır. İndi baxırıq ikinci yarım qrupa. İkinci qrupa. Belyum, maqniyum, kalsiyum, stroncium, bariyum. Hər biri yenə nə yerləşir? Əsas yarımqrupda yerləşir. İkinci qruplar. 3-cü yarım qrupda bor, alüminium yenə metallardır və əsas yarımqrupda yerləşir. İnşallah öyrənəcəksiniz ki, borun qeyri-metalik xassəsi də var. Amma bor və alüminium yenə də Əsas yarımqruplar hər biri metaldır. Fikir verdiniz? Hamısı metaldır əsas yarımqrup deyiləşənlərin. 1 2 3. Əlavələri də metaldır. Yəni 1-ci qrupların nəyi var? Ancaq metalları. İndi gələk 2-ci e, dedim ki 4 5 6 7 8. 4-cü yarımqrupda karbon, silisium. Əsas yarımqrupdur. Amma qeyri-metaldır. Artıq metal deyil, qeyri-metaldır. Qeyri-metal. 5-ci qrupda azot, fosfor Yenə bunlar əsas yarım qrupda yerləşir və qeyri-metaldır. 6-cı yarım qrupda oksigen, kükürt və selen elementi aiddir. Bunlar da yenə əsas yarım qrupda yerləşir və nələrdir? Qeyri-metallardır. 7-ci yarım qrupda flor, xlor, brom, yod. Yenə əsasdır və nədir? Qeyri-metaldır. 8-ci yarım qrupda helium, neon, argon, kripton, xenon və radon. Yenə əsas yarım qrupdur və qeyri-metaldır. Fikir verdiniz? Deməli uşaqlar, 4, 5, 6, 7 və 8-ci yarım qrupun bütün əsas yarım qrupdakılar nə oldu? Qeyri-metal. Amma 1, 2, 3 meta Qeyri-metalları metallardan fərqi də ki, çox bəssitdir ki, metallar əyilə bilir, istiliyi, elektrikini yaxşı keçirə bilir, bərk halda olurlar. İndi gəlin tapşırıqlarımızın izahına baxaq. Qeyri-metalların hidrogenli birləşmənin ay səf kiri məyinin. Üşəla qeyri-metallar dedik ki, 4-cü yarımqruptan başlayır. Tutalım ki, məsələn, tutalım atdım hidrogenli birləşmə, həsan bunu biraz böyüdək. H yaxud da H2S. Hamsisi döşənə birləşmədir. İndi baxıram. Deməli sərhədlər deyildi, hə. Adi şəraitdə 3 zumadətələr. Ümumiyyətlə qeyri-metaldırsa baxın görürsüz ki, nədir? Uçucudurlar. Metal olmasaydı metal olsaydı uçucu olmayacaqdı. Yetəm çıxar minimum ümumiyyətlə uçucu olmayan nədir? Bərk halda olsun. Amma HCl qazdır mahiyyətə daha doğrusu. Yəni belə deyək, məsələn, tutalım verirəm naftrium hidrogen. Bax bu ucuz olmayandır. Sonra bəlkə halda molekulyar quruluşludur. Molekulyar da bəli. Hər biri molekulyardır. Biz axı molekulyar, qeyri-molekulyar bilirik. Eee, sonra D-yə baxın uşaqlar. RH4 tərkibli birləşmələr 4-cü ayarım qrupda qeyri-metallardılar. 4-cü ayarım qrupda yerləşir və niyə? Hardan bilirik bunu? Çünki RH eee RH, Rh el H4 elə bilincə bir dəqiqə 4-cü yarım qrup ümumiyyətlə neçə elementlərlə əlaqədardı 4-cü yalı qrupa karbon və silisium bunlar nədir qeyrimetallardır və qeyrimetalların nəyi ilə uşa var uçucu olmayan uşağın uçucu olmayanları biz dövrə sistemdən məlumatımız var ki deməli əgər elementlərin uçucu olmayandsa deməli onlar 8-dən çıxılmalıdır məsələn 4-cü yarımqrup qeyri-metalcı süz olmayan, düzdür? 4-cü yarımqrupun qrup nömrəsi neçədir? 4. Ümumi qrupu neçədir? 8. 8-dən 4-ə çıxıram, neçə elə? 4. Deməli RH 4 olacaq. Məsələn, indi 5-ci yarımqrupun ucuzu birləşməsinə baxaq. 5-ci yarımqrupun qrup nömrəsi 5 deyil. 8-dən 5 çıxıram 3. Deməli oldu RH 3. Bax bu formatda gedir. Deməli e, bu getdi. Sonra RH 5 tipli tərkibini e, 5-ci A yarımqrup Ən qeyri-metalara uyğundur. İndi uşaqlar 5-ci A qrupu necə idi? 5-ci A yarım qrupu. 8-dən 5 çıxdım 3. Deməli necə olmalı idi? RH3. Amma bu deyir RH5 olsun. Deməli yanlışdır bu. Bəziləri suda turşu xassəsi göstərirlər, göstərəcəklər. Məsələn, HCl turşusu, HCl turşusu, HBr turşusu və s. Yəni florid, xlorid, bromid yadot turşuları yoxdur bunlar. Ümid edirəm ki, aydındır. Qeyri-metalın valent elektron onun yerləşdiyi baxırıq. baxırıq. Rahatdır. Baxın uşaqlar. Üstlərini topluyusuz. Nə qəd elədi? 3. Gəlin də burada qruplaşdıraq. 1 2 3 4 5. Deməli 1 oldu E bəndi. Sonra 2-ciyə baxırsız. 2-ci uşağa neçədə nə düşdü? 4 dənə. 4 olan hansıdır? D bəndi. Son növbəti 2 3 5 dənə. Bu da oldu nə? C bəndi. Üstlərini topluyusuz. 4 2 6 B bəndi. 2 5 7 A bəndi. Ümumiyyətlə qrup nədir? Qrupu ətriyangi büldüzdə. Qurup, bax məsələn verilib e, N S 2 N P 1. Qrup deyəndə üzlərin topluyuq. Məsələn 2 1 3. Məsələn, indi bizə verilib ki 3 S nöqtələri verilib uşaqlar. Deyir ki 3 S2 3 P5 elementinin qrupunu və dövrünü müəyyən edin. Baxırsınız ki qrup dedi həmin dəqiq 3-lərini toplayıram 7. Dövr isə ən sonda yazılmış əmsal. Lecədə nədir? 3 Deməli neçinci dövrdür? 3-cü dövrdür. Neçinci qrupdur? 7-ci. İndi sizə soruşsam ki, A qrupdur, B yəni A deyəndə qeyd edirsiniz ki, A əsas, B əlavə. Və görürəm ki, əsas yarımqrupda elektron SP ilə bitir, əlavə yarımqrupda DF ilə bitir. Əsasda heç B ilə qutarıq. Deməli bunu ilə qutarıb SP ilə, deməli nədir? A yarımqrupun nə elementidir. <coughs> Doğri ifadəni müəyyənin. Yarım qrupda yuxarıdan aşağı. Bax, yuxarıdan aşağı deyir. Artır, na artır. Hə, dərir ümumiyyətlə nə? İonlaşma növsü azalır. İonlaşma növsü azalır. Üşəğa yaddan çıxarmayın. Bax, yuxarıdan aşağı metallıq radius və redüksiyədzilik artır. Na artdı, metallıq. Na atdı. Radius na atdı. Redüksiyədzilik Bir bir şey deyim sizə. Valent elektronları və oksidləşmə dərəcələri dəyişmir. Bax, niyə deyirəm? Çünki, məsələn, yuxarıdan aşağı getdi, düzdür? Məsələ nümunə göstərək. 1-ci qrup göstərdim, 2-ci qrup. Düzdür? 2-ci qrupu yuxarıdan aşağı götürürəm. Valent, valent elektronları, onların valenti. 2-ci qrupa nələr aidd? Məsələn, kalsium, stronsium, baryum. Kalsium neçə valent göstərək? 2. Stronsium neçə baryum göstərək? 2. Baryum neçə valent göstərək? Göstər? 2. Bunların hər valent elektronu dəyişdi? Xeyr. Deməli, Yuxarıdan aşağı getdikcə nə artır? Metallıq, radius, redüktivlik, nə dəyişmir? Valent və oksidləşmə dərəcələri. Qalan hər şey azalır. İonlaşma enerjisi azalır. Oksidləşdirici xassəsi zəifləyir, bəli. Qeyri-metallıq xassəsi zəifləyir. Metallıq xassəsi artır, nə qeyri-metallıq xassəsi artdı? Deməli, zəifləməz. Burada çünki bəzən olur ki, məsələn, qeyri-metallıq xassəsi artır. Dövr sistemində deməyin, yarım qruptan yuxarıdan aşağı getdikcə Aha, valens elektron saytırı. Xeyr, valens elektron sayı dəyişmir. Növbəti. Turşuluq xassəsinin hansı istiqamətidir? Deyin, necə olurdu? Flor, xlor, brom, yod. Bu formada H flor, H xlor, H brom, H yod. Şuna bir də burda üzrü sayın. Mən metallıq oxuyuram orada. Qeyri-metallıq e, azalar, bax. İonlaşma enerjisi azaldı. Nə artdı ümumiyyətlə? Yazmışdım da, metallıq, redüksiyici radius. Qan hər şey azalardı, düzdür? Və valent elektronunun oksidləşmə dərəcəsi dəyişmir. Burada artır dediyinə görə bu fikir necədir? Yanlışdır, dəyişmir. Qeyri-metallıq zəifləyir, e, oksidləşdiricilik zəifləyir, ionlaşma enerjisi azalır. Cavab oldu. Necə? 1 2 3. Bu formada qururuq gedirik. Növbəti sual Fiziki xüsusiyyətinə görə qeyri-metallar nə ilə fərqlənir? Bayaqlar dedik ki, e, fiziki xüsusiyyətinə görə metallar, qeyri-metallar metallardan metallar, metallar, metallar e, dedik əyilə bilirlər, bəklətdilər. <hələcəndir> sonra isti və elektrik keçirirlər, amma qeyri-metallar tam əksinə, isti və elektrik keçirmirlər, bəlkə də deyillər, plastikdilər. Kimyəvi xüsusiyyətinə görə də ki, e, fərqləri yazacağıq əslində. Yəni bundan sonra öyrənəcəyik. E, deməli, kimyəvi xüsusiyyətinə görə ki, məsələn Kimyəvi xassə nədir uşaqlar? Bir maddənin digər maddələrlə reaksiya girmə qabiliyyəti. Yəni belə deyək, kimyası. Yəni kimyəvi reaksiyaları. İndi kimyəvi xassə dedikdə məsələn tutalım götürürəm. E, e, məsələn qeyri-metallardan yaza bilərsiz ki, bax məsələn. İndi hələ ki tam keçəyimizdə mənim bir günas deyə deyil, məsələn, indi keçəndə məsələn öyrənəcəksiniz. Məsələn yaza bilərsiz ki, halogenlər oksigen ilə reaksiya getmir. Məsələn, yaza bilərsiz bunu. Sonra yaza bilərsiz ki, e, metallardan, metallardan, məsələn, bir dənə qeyri-metal yazırsınız, bir dənə metallar. Metallardan qızıl, platin reaksiyaya heç bir maddə ilə reaksiya getmir. Bunlar tapılmaz reaksiya maddələridir. Məsələn, sonra keçəsi bir dənə qeyri-metal yazırsınız ki, məsələn, qeyri-metallar, e, məsələn, qeyri-metallardan indi yazaram, məsələn, kükürd iod ilə məsələn, reaksiya getmir. Məsələn, sonra yazırsınız bir dənə də metala aid ki, məsələn, natrium oksidi, məsələn, natrium yazım yaxşı çünki natrium bir dənə mass var, indi öyrənəndə görəcəyik. Məsələn, yazırsınız ki, e, metallar, metallar oksigen ilə reaksiyaya gedib oksid əmələ gətirir. Yəni hər birinin fərqidir. İnşallah bu dərsləri keçdikcə öyrənəcəyik biz bunların fərqini. Müxtəlif növ e, kristal qəvəsə qeyri-metallar göstərin. Kristal qəvəsini demişdik ki, atom ion molekul və metal kistə rastı olur. Təbii ki, qeyri-metal olduğuna görə metal ola bilməz, ion ola bilməz. Çünki ion nə idi? Bir metal və bir qeyri-metal. Məsələn, natrium xlor ion. Bir metal, bir qeyri-metal. Məsələn, kalsium SO4 metal və qeyri-metal. Gördünüz? O qalığı olsa belə yox. Deməli ion ola bilər? Xeyr. E, qaldı nə uşaqlar? Bax, yazmışdım bayaqlarda. Bir də bunu çox Deməli yazdوق atomu, ionu, metalı bir də hmm, molekul. Metal gitti, ion getdi. Atomdan molekul göstərə Şaklar Uşaqlar, molekul eyni növ element atomu. Məsələn bax götürmüşəm qeyri-metal, məsələn hidrogen, oksigen, flor. Biz çox atomlu geri metal alıb etmişik. Bax bunlar hamısı molekuldur. Məsələn S 8 ve çay. Bax bunlar oldu molekul. Amma atom adıya bilərsiz qeyri-metalarda. Məsələn, karbon, silisium, bor götürməyək də. Ondan sonra bax uşaqlar, məsələn, karbonun bütün allotropik şəkil dəyişmələri. Hansıdan allotropik şəkil dəyişmələri? Almaz, qrafit, karbiun, fillerin. Sonra uşaqlar, burada bax, fosforun allotropik şəkil dəyişmələri var. Ağ, qırmızı və qara. Uşaqlar Qırmızı və qara atom kəsteqəfə sahibdir. Yazırsınız qırmızı və qara atoma aiddir. Amma ağ molekuldur. Ağın formulu P4-dür. Bax bu qeyd eləyin. Ağ e, fosfor P4-dür və molekula məna gətirir. Amma qırmızı və qara e, atomdadır. Deməli atomları hansı oldu? Karbon, silisium qırmızı və qara, molekulları oldu hidrogen, oksigen, fluor, xlor, nə bilim S8, P4 bu hamısı molekuldur. Üməxslər, 8-ci sinif mövzularıdır. Sonra biogen maddələri sayın. E, biogen e, elementlərin alınsın sə. Biogen dedikdə nə başa düşürsüz? Yəni insanın tərkibində, insan orqanizmində hansı kimyəvi elementlər görürük? Bax, onlar biogendir. Məsələn, tutalım yazmışam ki, fosfor. Bilirsiniz ki, fosfor artıqlığı və yaxud da çox olması insanda müəyyən bir fəsaddlar törədir. Albinozluq xəstəsiyədir. Və e, biogen e, elementlər bax budur. Yəni məsələn insan orqanizminə kömək edə bilər. İndi bizə deyək ki e, biogen elementin altıncı sayı. İstər metal istə, qeyri-metal. Məsələn kalsium. Sümüyümüzün əsas e, hissəsi. Dəmir. Sonra Deməli məsələn götürə bilərik e... bir dəqiqə. Yadıma düşmür. müreğinde o kadar biyolojik maddi var ki, biyolojik maddi ümumiyyətlə Mendeleyevin elementlərindən e, kalsiyum idi, dəmir idi, fosfor idi, e, sonra Məsələn, ondan sonra e, biz küçürdü e, kükürdü göstərə bilərik, yodu göstərə <laughs> bu formada göstərin. Biraz araşdırırsınız, yazaşdır da, yəni nə qədər istəyirsiz. Ondan sonra deyək ki, uşaqlar, S florlu birlərin oksidləşmə dərəcələrini müəyyən edirik. Gəlin baxaq. Ümid etdiniz çıxarmırsınız, flor həmişə mənfi 1-dir. Bu nədir? Flor həmişə nədir? Mənfi 1-dir. Flor mənfi 1-dir, kükür, demə nə nədir? Necədir? Müsbət 6-dır. Burda flor mənfi 1, xlor müsbət 3. Flor mənfi 1, kükür müsbət 4. E, Kükürd və fosfor. A, rahatdır bu. Buna gedib bu buna. Deməli kükür nədir? ə digər -2 fosfor müsbət 5.1 q mənfi olmalıdı. Q hər zaman mənfi olacaq. O sıradə digəri necə müsbət olduğu üçün e, müsbət olmalıdı. Bax bu formada getdi. Rahatdır da, yəni uşaqlar. Məsələn bir nümunə də göstərə bilərik. Məsələn tutalım ki, e, xlor 2O7dirsə, həmin dəqiqə baxırsınız ki, xlor 7dir, oksigen -2, xlor da müsbət 7. Bəs yaxşı uşaqlar, sizə verə bilər dedik, fluor hər zaman nədir? -1dir. O flor 2-də. İndi oksigen qeyri-metalla birləşəndə nə olur uşaqlar? Şey hmm. Oksigen qeyri-metalla birləşəndə, məsələn, tutaqım yazmışam ki, qeyri-metal deyirəm, metal yazıram. Məsələn, yazıram SO2. Oksigen -2, kükürd +4. Gördünüz, kükürd artıq oksigen nə idi qeyri-metalla birləşəndə? -2. Amma O flor 2 istisna da. Bax bunu mən soruşa bilərlər sizdən. Flor -1-dir. E, oksigen həmin dəqiqə burada müsbət göstərmədən düsturu göstərir. Amma gözsüz burada mənfidir. Qeyri-metalla birləşəndə oksigen e, deyirik ki, mənfi oksimetə dəs göstərə bilər. Düzdür? Metoksiil mənfi oksimetə dəs göstərir. Amma burada istisna o fluoridə istisnadır. Ümumiyyətlə oksigen oksimetə dərcələri əsas xass mənfi olmasıdır. Qeyri-metalar hansı elektronlardır? SPDF deyirik nə? S ə elektron ailəsinə aidddir. E, PA elektron ailəsinə aidddir. Niyə? D və F əlavədir. Bunlar olmaz. S və P qalır və S e, qeyri-metallara aidd deyil də, metallara aidddir. Əsas yarım qrupda yerləşən elementlər. Biz rənglərin bilirik də uşaqlar. S qırmızıdır. P sarıdır. İndiki bu element S qırmızıdır və bütün qeyri-metalları açsaz, baxın uşaqlar. Qeyri-metallar arasında görəcəksiniz ki, hər biri onların sarı rəngdə yerləşir. Baxın buların hər birisi eyni rəngdədir. Ona görə bunlar nədir? E, p ailəsinə aiddir. Görürsüz, hər birinin sonu neysənən qutarır P ilə, P ilə, P ilə, P ilə, P ilə. Növbəti suala keçid eləyək. Yə 10-11-dəki artıq təqdimat kimi, yəni suallardır. Belə. Yəni nəzəri fikirlərdir. Kim elə bir şeydir ki, Azərbaycan dilində deyil ki, yəni fikri yurdə o suallar zətn sizə ə yani bir köməikliyi bunların sadəcə ə, elminizi gücləndirmək idi. 10-cu 11-ci suallar isə sizə təqdimat hazırlayırsınız falan gedir. Belə bu tip videoların da adını gəlmək istəyirsinizsə kanalın abunə olmağı unutmayın. Əziz dostlar.